Universitete qəbul olmaq hər bir abituriyentin arzusudur. Amma universitete qəbul olmaq nə qədər vacibdirsə, düzgün ixtisas seçimi də bir o qədər əsas sayılır. Qarşıdakı sujetdə hansı ixtisasa daxil olmaq istəyənlərdən danışacaq. Düzgün ixtisas seçimi, ali və orta ixtisas təhsil müəssisələri tələbələrinin həyatında və gələcək kariyerasının formalaşmasında ən zəruri amillərdəndir. Çünki onların bugünkü seçimi gələcək həyatlarına təsir edir. Bəzən abituriyentlər bu seçimə səhv yanaşır və topladığı ballara uyğundursa, heç araşdırma etmədən, o ixtisasa uyğun olub-olmadığını düşünmədən seçim edirlər. Prosesi həyata keçirən Dövlət İmtahan Mərkəzi tərəfindən Respublikanın ali təhsil müəssisələrinə artıq ikinci cəhd qəbul imtahanlarının qeydiyyatı da başa çatıb. Belə ki, qeydiyyat başa çatan və qeydiyyatdan keçən bütün baxa hansı ki abituriyentlər artıq öz ixtisas qrupları üzrə Dövlət İmtahan Mərkəzi tərəfindən keçiriləcək qəbul imtahanlarının vaxtları məlumdur. İyul ayında keçiriləcək, 8-ci keçiriləcək 3-cü ixtisas qrupları üzrə, 9-da isə 2-ci ixtisas qrupları üzrə qəbul imtahanları keçiriləcək. Bilirsiniz ki, ixtisas qrupları üzrə 3-cü ixtisas qrupu üzrə 2 alt qrup yarandığı üçün TC alt qrupu üzrə sənəd verən abituriyentlər isə 9-da coğrafiya fənni üzrə keçiriləcək imtahanda iştirak edəcək. Birinci, dördüncü ixtisas qrupları üzrə keçirəcək qəbul imtahanlarının isə vaxtları artıq məlumdur. Belə ki, iyul ayının 22-23-ü keçiriləcək imtahanlar artıq Dövlət İmtahan Mərkəzinin rəsmi internet səhifəsində yerləşdirilmişdir. Bu arada bilirsiniz, Dövlət İmtahan Mərkəzi müxtəlif orqanlara qəbul imtahanları həyata keçirir. Dövlət İmtahan Mərkəzi tərəfindən sənəd qəbulu iyun ayının 23-dən başlayıb iyul ayının 6-sına dək davam etdirəcək. Abituriyentlərin hansı sahəyə, hansı sənətə marağı varsa, bilik və bacarıqları, hobbiləri nəyə yönəlibsə onu təyin etməli və o sahəyə uyğun olan ixtisası seçməlidir. Belə olduğu halda onlar sevdikləri peşəyə yiyələnmiş olurlar. Qabiliyyət imtahanları isə artıq Dövlət İmtahan Mərkəzi tərəfindən start verilib və beləliklə istiqamətlər üzrə musiqi sənəti, təsviri sənət istiqaməti, idman, teatr, kino, xoreoqrafiya istiqamətləri üzrə istər ali təhsil, istər orta ixtisas təhsil müəssisələrinin abituriyentlərinin qabiliyyət imtahanına buraxılış vərəqələri Dövlət İmtahan Mərkəzinin rəsmi internet səhifəsində yerləşdirilib. Bu il fizika, riyaziyyat, informatika təmalı üçün 11-ci sinifindən məzun oldum hal-hazırda məktəbdən. Kiçiklikdə müxtəlif ixtisasları düşündüm, amma hal-hazırda modern tələbatları da ödəyən ixtisas olan süni intellekt mühəndisliyi düşünürəm. Ümumiyyətlə, mən Respublika Fənn Olimpiadalarında iştirak elədiyim üçün Azərbaycan universitetlərində müsabiqədən kənar qəbul olma şansım var. Ancaq bu ixtisas ölkəmizdə çox da məşhur olmadığından xaricə üz tutmağı düşünürəm. Bəzi hal-hazırda qəbullarım var, Avropadan və Cənubi Koreyadan düşündüyüm universitetlər var. Hələ tam qərar verməmişəm, ancaq ixtisasımı tam mükəmməl şəkildə yiyələnib ölkəmə bir qatqı bulmaq istəyirəm. Gəncə şəhər 43 nömrəli məktəbin məzunuyam. 3-cü qrupa hazırlaşıram, jurnalistika ixtisasına. Gələcəkdə də jurnalist olmaq istəyirəm. Bu sahəyə çox marağım var. Əslində, demək olar ki, bu sahə üzrə bütün universitetlərə balım çatır, ancaq Slavyan Universitetinə qəbul olmaq istəyirəm. Əslində, ailəm müəllimlik ixtisasını istəyirdi, ancaq mən öz xəyallarımın arxasınca getmək istəyirəm, yəni jurnalist olmaq istəyirəm və inşallah da bacararam. Magistraturaya ixtisas seçimində isə minimal tələbləri ödəyən bakalavrlar iştirak edə bilər. Proses iyulun 6-sından 13-ünə də həyata keçiriləcək.